قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء، واتقوا الله الذي تساءلون به والأرحام، إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم، ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. أما بعد، فإن أصدق الكتاب كتاب الله، وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، وكل محدثة بدعة، وكل بدعة ضلالة، وكل ضلالة في النار. وبعد، محترم مسلمانlar, ən birinci hər birinizə Allahın salamı ilə salamlayıb deyirəm. Salamu aleykum və rahmatullahi və bərəkatuh. Allah Azza və Cəllənin izni ilə bugündən Şeyx Yusuf Vabil Hafizəullahın Qiyamətin Əlamətləri kitabının tədrisinə başlayırıq. Allah Taala'dan istəyirəm ki, Allah Taala bizlərə bu əzəmətli kitabın tədrisini sona qədər keçməyi bizə müvəffəq eləsin. Və bilindiyi kimi, imanın əzəmətli şərtlərindən, imanın 6 şərtindən biri axirət gününə iman gətirməkdir. Axirət gününün önəminə görə Allah Azza və Cəllə Quran-ı Kərimdə özünə imanla bərabər nə qədər ayələrdə axirətə imanı zikr edibdir. Necə ki, Allah-u Teala məsələn buyurur ki, لَيْسَ الْبِرَّ أَنْ تُوَلُّوا وُجُوهَكُمْ قِبَلَ الْمَشْرِقِ وَالْمَغْرِبِ وَلَكِنَّ الْبِرَّ مَنْ آمَنَ بِاللَّهِ وَالْيَوْمِ الْآخِرِ. Yaxşılıq üzünüzü məşriqə və məğribə çevirməkdən ibarət deyil. Həqiqi yaxşılıq Allaha, ahirət gününə iman gətirməkdir. Bəqara surəsi 177-ci ayədir. Başqa bir ayədə Allah-u Teala buyurur ki, ذَلِكُمْ يُعَظُ بِهِ مَنْ كَانَ يُؤْمِنُ بِاللَّهِ وَالْيَوْمِ الْآخِرِ. Bu, onun üçün sizə mövizə edilir ki, nədir? Bu, Allaha və ahirət gününə iman edənlər üçündür. Talaq surəsinin 2-ci ayəsi. Və nə qədər ayələrdə Allah Taala özünə imanla bərabər ahirətə imanı da zikr etmişdir. Eləcə də Peyğəmbər sallallahu aleyhi və səlləmin hədislərində Rasulullah sallallahu aleyhi və səlləm bir əmələ rəğbətləndirəndə və yaxud bir əməldən çəkindirəndə, yəni onun qarşısında Allaha və ahirət gününə imanı zikr etmişdir. Sizdən Allaha və ahirət gününə iman gətirən qonşusuna yaxşılıq etsin. Sizdən Allaha və ahirət gününə iman gətirən insanlara əziyyət verməsin. Və s. nə qədər hədislərdə Peyğəmbər sallallahu aleyhi və səlləm ahirətə imanı Allah Azza və Cəlləyə imanla bərabər zikr etmişdir. Və Allah Taala Allah Rasulü sallallahu aleyhi və səlləm həmçinin hədisin birində İmam Müslimə rivayət elədiyi hədisdə buyurur ki, mən müminin halına təəccüb edirəm, onun işi hər biri xeyirdir. Başına bir xeyir gələrsə, buna görə şükür edər. Başına bir müsibət gələrsə, ona görə səbr edər. Bu da hər ikisi də bunun üçün xeyirli olar və bu da nədir? Bu da yalnız mömin üçündür. Yəni, bu iman əhlinin halıdır. Bu, ahirətə iman gətirən insanların halıdır. Yəni, ahirətə iman gətirən insan yalnız başına xeyir işlər gələndə şükür edər, başına müsibət gətirən gələndə də səbr edər. Və bu, ahirətə imanın əzəməti bu hədisdə də açıq aydın bəlli olur. Və ümumiyyətlə, qardaşlar, İslam dini, yəni, bax, Quran və sünnədə olan dəlillərə baxsaq, görərik ki, ahirət gününə imanın isbatı üçün, onun insanların öldükdən sonra dirilməsinin isbatı üçün və
Bunu inkar edənlərə cavablar üçün nə qədər Quranda biz ayələr görürük. Və vaxt Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsində dəlillər görürük. Və Allah Taala Quran-Kərimdə dəfələrlə nə qədər yerdə and içir ki, insanlar mütləq diriləcək. Məsələn Allah Taala buyurur ki: "Qul bələ və rabbilə tubəsun." De ki, and olsun Rəbbimə ki, siz mütləq diriləcəksiniz. Və Əbu Təqabun surəsinin 7-ci ayəsində keçir. Və buna görə də Allah Taala Quran-Kərimdə o axirəti inkar edənlərə, axirəti inkar edənlərə cavab olaraq müxtəlif üsluplar işlədibdir. Yəni müxtəlif üsluplarla onlara axirətin isbatını göstəribdir. Və bu haqqda zaten inşallah bu kitabı Allah Taala nəsib eləsin, bitirdikdən sonra növbəti bir axirətə iman haqqda başqa bir kitab keçdikdə o haqqda daha geniş şəkildə biz danışacağıq. Yəni bir bugünkü günü bir din sizə və yaxud hətta özünə müsəlman deyə bilgi bir cahilə biz necə isbat edəyək? Axirətin haqq olduğunu necə isbat edəyək? Çünki məsələn insanlar günümüzdə nə qədər insanlar var ki, cahil insanlar var ki, danışdığın zaman deyir ki, mən Allahı qəbul edirəm, Quranı qəbul edirəm, Peyğəmbəri qəbul edirəm, sallallahu əleyhi və səlləm. Yəni bu şeyləri dildə deyir qəbul edirəm, amma axirət günü deyir kim oradan gəlib. Axirəti qəbul eləmir. Və bunun da səbəbi, yəni bugünkü günü, yəni onun təbii ki, cahilliyidir əsas başlıca səbəb. Və bizim də, yəni bu məsələdə, yəni elm sahibi olmamamız onun cahil olaraq qalmasına səbəb olur. Yəni ona necə isbat edək? Bəzi yəni qardaşlar deyir ki, bu adam axirətə inanmır. Mən ona dedim ki, axirət var, o da qəbul etmədi. Hə, bu adam bitdi. Bu adamın hökmü verildi. Xeyr, belə deyil. Məsələn, buna axirət var deməklə ona isbat etmədin ki, buna isbat etməyin yolları var. Allah Taala Quran-ı Kərimdə demədi ki, axirətə iman gətirin, bitdi. Axirət var deyə. Allah Taala Quran-ı Kərimdə axirəti isbatı üçün nə qədər üsluplar bizə zikr edib. Və buna görə biz bunları öyrənməliyik, bilməliyik və onlarla danışanda necə danışaq. Məsələn, Quran-ı Kərimdə şeyx burada bir neçə yolu, Quran-ı Kərimdə varid olan bir neçə üslubu burada zikr edir. Onlardan birincisi insanın ilk yaradılışıdır. Allah Taala insanın ilk yaradılışını insana xatırladır. Allah Taala buyurur ki: "Ya eyyuhen nas in kuntum fi raybin min al-ba's fa inna khalaqnakum min turabin thumma min nutfatin thumma min 'alaqatin thumma min mudghatin mukhallaqatin wa ghayri mukhallaqa." Ey insanlar, əgər siz axirətə imanla öldükdən sonra dirilməyə şək gedirsinizsə, bilin ki biz sizi torpaqdan yaratdıq. Sonra onu bir damcı sudan yaratdıq. Sonra onu qan laxtasından sonra onu çeynəm, yəni yaradılış formasında və ya olan və ya olmayan çeynənmiş ətdən yaratdıq. Həc surəsinin 5-ci ayəsi. Yəni Allah Taala bu ayədə insanın ilk yaradılışını sənə ilk yaradılışını xatırladır. Sən yox idin və Allah səni torpaqdan yaratdı. Əslini, yəni Adəm əleyhissalamı torpaqdan yaratdı. Və bundan sonra insanın ana bətnində hansı proseslərdən keçməsini xatırladır. Sən yox idin, Allah Taala bu şəkildə səni ən gözəl şəkildə yaratdı və sən dünyaya göz açdın. Və səni öldürməyə qadir olan Allahdır. Bunu qəbul edirsən və bunu təkrar diriltmək, yəni biri var yoxdan yaratmaq mı zordur, yoxsa bir şeyi yoxdan yaradıb öldürüb onu təkrar diriltmək mi? Təbii ki, yoxdan yaratmaq daha zordur. Bununla belə Allah Azza və Cəlliyə bir zorluq gəlməyibsə, onun üçün ol dedikdə olursa, o Allah Azza və Cəllə insanı yoxdan yaradıbsa, niyə görə sən onun sənin təkrar yaradacağını inkar edirsən? Və başqa bir ayədə Allah Taala Quran-ı Kərimdə Yasin surəsində Allah Taala insana xitab edərək buyurur ki, insanların halını bəyan edərək buyurur ki: "Avalem yaral insanu enna xalaqnahu min nutfatin fa iza huwa khasimun mubin." İnsanı görmürsənmi? İnsanı görmürsənmi? "Avalem yaral insan enna" biz onu necə yaratdıq? Biz onu necə yaratdıq? Fə izə huva nədən? Əvvələm irəl insan ənna xalaqına min nutfətin. Biz onu bir damcı sudan necə yaratdığını görmürsənmi? Amma o bununla belə nə deyir? İnkar edir. Açıq aydın şəkildə inkar edir.
وضرب لنا مثلا ونسي خلقه قال من يحيي العظام وهي رميم. O ilk yaradılışını unutarak ne deyir? İlk yaradılışını unutarak deyir ki bu sümükleri kim diriltecek? Bu çürümüş sümükleri çürüdükten sonra kim diriltecek? Kul yuhyiha allazi ansha'aha awwala marra ve huve bi kulli halqin alim. Allah Teala peygamberine hitap ederek buyurur ki de ki onları ilk defa yoktan yaradan onları tekrar diriltecekti ve o her bir yarattığını biləndir. Yasin surəsinin 77, 78, 79-cu ayələri. Bu Quran-ı Kərimdə olan üslublardan biridir. İkinci bir üslub Allah Taala insanların hiss edəcəyi, görəcəyi bir şeyi onlara misal çəkir. Hansı ki insanlar onu müşahidə edir. Gündəlik müşahidə etdikləri bir şeyi misal çəkir. Allah Taala buyurur ki: وَتَرَى الْأَرْضَ هَامِدَةً فَإِذَا أَنْزَلْنَا عَلَيْهَا الْمَاءَ اهْتَزَّتْ وَرَبَتْ وَأَنْبَتَتْ مِنْ كُلِّ زَوْجٍ بَهِيجٍ ذَلِكَ بِأَنَّ اللَّهَ هُوَ الْحَقُّ وَأَنَّهُ يُحْيِي الْمَوْتَى وَأَنَّهُ عَلَى كُلِّ شَيْءٍ قَدِيرٌ وَأَنَّ السَّاعَةَ آتِيَةٌ لَا رَيْبَ فِيهَا وَأَنَّ اللَّهَ يَبْعَثُ مَنْ فِي الْقُبُورِ. Allah buyurur ki sen de yeri deyir cansız görürsen, yer yüzünü cansız görürsen. Yani ki mesela kış vakti bu baş verir, bakarsan ki yer cansız bir haldadır. فَإِذَا أَنْزَلْنَا عَلَيْهَا الْمَاءَ biz orada su indirərsə, yerin üzərinə su indirərsə, ihtəzzət. Yer nə olur? Hərəkətə gələr. Varabət. Varabət, yəni cücərməyə başlayar. Və ənbətət min kulli zəvcin bəhic, cürbəcür gözəl bitkilər yetişdirər. Yəni cansız bir şeyi torpağa Allah Taala su verməklə dirildir. Allah Teala buna sənə müşahidə etdiyin, hiss etdiyin, gördüyün bir şeyi sənə misal gətirir. Və bundan sonra Allah Teala bundan sonrakı ayədə yəni bunu bu Allah Teala boşuna misal gətirmir. Nə üçün bu misal nə üçündür? Axirətin isbatı üçün. Allah Teala buyurur ki: "Zalika bi anna Allahu al-haq." Bu onun üçündür çünki o Allah haqqdır. "Və annahu yuhyil mauta və ulləri diriləcəkdir." Və onu alə kulli şeyin qadir və o hər bir şeyə qadirdir. Çünki Allah Taala qudrəti, yəni kamil qudrət sahibidir Allah Azza və Cəllə. Və ennəs-sə'atə ətiyyətun. Bilin ki, nədir? Qiyamət də mütləq gələcəkdir. La raybə fi bunda şək yoxdur. Və ennəllaha yəbəsu men fil qubur. Allah Taala da qəbirlərdə olanları nədir? Mütləq diriləcəkdir. Həc surəsinin 5 və ya 7-ci ayələridir. Deməli Allah Taala ölmüş torpağın dirilməsini nəyə misal çəkir? Bununla nəyi isbat edir? İnsanların diriləcəyinə isbat edir. İnsanların müşahidə etdiyi, gördüyü bir şeyi yetirərək onlara qəbul etmədiyi bir şeyi onlara isbat edir. Üçüncü bir üslub Quran-ı Kərimdə varid olan üslublardan biri Allah Azə və Cəllənin yəni daha böyük, daha əzəmətli məxluqları yaratmasını misal çəkməsidir. O da nədir? Yerləri, göyü yaratmaqdır. Allah Taala buyurur ki, Yasin surəsində Allah Taala buyurur ki: "Əvvəleysəlləzi xalaqəs-səmavati vəl-ardı biqadirin alə en yəxluqa misləhum bələ və huvəl-xəllaqul-alim." Göyləri və yeri yaradan Allah onun mislində olanı yaratmağa qadir deyilmi? Bəli, qadirdir və o yaradan və hər bir şeyi biləndir. "İnnəmə əmruhu izə aradə şeyən ən yəqulə ləhu kum fəyəqun." O bir şeyə ol dedikdə, onun istədiyi nədir? Allah Azə və Cəllənin işi, əgər bir şey istəyərsə, ona ol deyərsə, o nədir? Olur. Yasin surəsinin 81 və 82-ci ayələri. Və başqa bir ayədə Allah buyurur ki, "Xalqu səməvəti vəl ard əkbar min xalqin nəsə və ləkin nəksərən nəs lə yələmun." Göylərin və yerlərin yaradılışı İnsanın yaradılışından daha böyükdür, amma insanların çoxu bunu bilməzlər. Ğafir surəsi 57-ci ayə. Yəni bilməzlər deməsində düşünməzlər. Yəni insanı yaratmaq mı asandır, yoxsa göyləri yerə yaratmaq mı? Təbii ki, insanı yaratmaq, göyləri yerə yaradan olan, yaradanın Allah olduğunu qəbul edirsən, insanın da yaradılış yaratdığını, yəni insanı da Allah yaratdığını qəbul edirsən, amma niyə bu qədər güc qüvvət sahibi olan Allahı qəbul etdiyin halda öldükdən sonra dirilməyə qəbul eləmirsən.
Başka bir ayada yani bu dedi bu da Kur'an-ı Kerim'de üsluplardandır. Ve dördüncü bir üslup Kur'an-ı Kerim'de Allah Teala'nın hikmetinin yaratılışı üzerinde hikmetinin Allah'ın hikmetinin zahir olmasını beyan etmek. Ki Allah Azze ve Celle hakimdir, hikmet sahibidir. O her bir şeyi öz hikmetiyle edir. Ve Allah Teala bu barada buyurur ki: "Efehasibtum ennema halaknakum abese ve ennekum ileyne la turcaun?" Siz elə mi hesab edirsiniz ki biz sizi boşuna əbəs yerə yarattıq və siz bizə dönməyəcəksiniz? Fətəaləllahul-məlikul haqq. Haqq və hər bir şeyin sahibi olan Allah bu sifətdən nədir? Münəzzəhdir, ucadır. Allah Azə və Cəllə bir şeyi əbəs yerə, boş yerə yaratmaqdan nədir? Münəzzəhdir. Yəni təsəvvür elə, sən etiqad edirsən ki, insan və insanlarla heyvanların yəni təxminən eyni bir qayada olduğunu etiqad edirsən ki, boş yerə yaradılıb, yiyib, içib, ölüb gedəcəklər, çürüyüb gedəcəklər. Yəni Allah Taala bu qədər kainatı, bu qədər məxluqatı hamısını belə boş yerə yaradıb. Bu da nədir? Allah Azze ve Celle eyni zamanda deyir ki, Allah Taala həkimdir, hikmət sahibidir. Necə Allahın hikmət sahibi olduğunu deyirsən və deyirsən ki, Allah Taala bunları boşuna yaradıb. Sən özün bir insan olaraq bir əşya düzəldəndə desən ki, bu əşyanı boş yerə düzəltmisən, hər hansı kiçik bir detalı, hər hansı bir kiçik əşya düzəldirsən, bunu qəbul etmirsən. Bunu özünə həqarət, təhqir sayırsan ki, necə sən məni boş şey yaratmaqda ittiham etdin deyə. Həmin insana qarşı düşmənçilik edirsən ki, sən məni boş şey yaratmaqda ittiham etdin. Mən bunu boşuna yaratmamışam, mən bunu filan məqsəd üçün, filan məsələdə istifadə etmək üçün yaratmışam. Necə olur ki, səni kimi bir aciz məxluq yaradanda məqsədlə yaradır, amma səni yoxdan var edən Allah, yerin göyün sahibi olan Allah yaradanda Allah Azze ve Celle deyirsən ki, boşuna yarattı. Yəni, heç bir məqsəd olmadan yarattı. Başqa bir ayədə Allah Teala buyurur ki, وَمَا خَلَقْنَا سَمَاوَاتِ وَالْاَرْضَ وَمَا بَيْنَهُمَا لَاعِبِينَ Biz göyləri və yeri onların arasında olanı oyuncaq üçün yaratmadıq. Mə xələqnahuma illə bil haqq. Biz onu yalnız haqq olaraq yaratdıq. Ləkin əksərhum lə yələmun. Amma onların çoxu bunu bilməzlər. Duxan surəsinin 37 və 38-39-cu ayələri. Və bu da nədir qardaşlar? Quran-ı Kərimin üslublarından biridir. Və bu barədə çoxlu Quranda çoxlu üslublar var. İnşallah bu haqda növbəti kitabda daha geniş şəkildə, daha açıq ətraflı şəkildə izah edəcəyik. Sonra Şeyx ikinci bir bölüm gətirir. O da nədir? Qiyamət günün adları məsələsi. Yəni, ümumiyyətlə belə bir qayda var ki, bir şey çoxlu adlarla adlandırılırsa, bu həmin şeyin əzəmətinə, önəminə və şərəfinə dəlalət edir. Yəni, eyni bir şeyin müxtəlif adlarla adlandırılması onun əzəmətinə, onun şərəfini bəyan etmək üçündür. Və Allah Teala Quran-ı Kerimdə qiyaməti müxtəlif adlarla, qiyamət gününü müxtəlif adlarla adlandırıbdır. Qiyamət günü haqqında məsələn Allah Teala buyurur ki, birinci adlardan onun saat adlandırmasıdır. İnne saate le atiyetun la raybe fiha. Saat mütləq gələcəkdir. Bunda şək yoxdur. Gafir surəsinin 59-cu ayəsi. İkinci adı diriliş günü adlandırması. Allah Teala buyurur ki, لَقَدْ جِئْتُمْ فِي كِتَابِ اللّٰهِ اِلَى يَوْمُ الْبَعْثِ فَهَذَا يَوْمُ الْبَعْثِ Siz Allah'ın kitabında artık diriliş, yani yazılışta, yani artık ne de diriliş gününe geldiniz. Bu da bugün de, bu da diriliş günüdür. Rum suresinin 56. ayesi. Üçüncü adlarından Allah Teala buyuruyor ki, يَوْمُ الدِّينِ yani ne de din günü. Mâlik-i يَوْمِ الدِّينِ Fatiha suresinin 4. ayesinde Allah Teala buyuruyor ki, o din gününün sahibi, yani kıyamet gününün sahibi. Adlarından dördüncüsü Yevmel Hasra, pişmançılık günü. Atara buyuruyor ki ve inne buyuruyor ki ve enzirhum yevmel hasra. Onları pişmançılık günüyle korkut. Meryem suresinin 39. ayesi. Adlardan beşincisi ahiret diyarı. Ahiret evi. Allah Teala buyuruyor ki ve inne daral ahirete lehiyel hayvan. Hakiki hayat ahiret hayatıdır. Ankebut suresinin 64. ayesi. Adlarından, kıyamet günün adlarından biri de 6. Yevmet Tened,
fəryad günüdür. Allah Teala Quran-ı Kerimdə buyurur ki, necə ki Musa Aleyhisselamın qövmündən olan kişinin dilində Allah Teala xəbər verir ki, öz qövmündə deyir ki, İnni axafu aleykum yevmət tənəd, mən sizə peşmançılıq günündən qorxuram. Yəni, çünki o insanların, insanlar o gün peşmançılıq içərisində olacaqlar. Ğafir surəsinin 32-ci ayəsi. Qiyamətin adlarından 7-cisi Darul Qarar. Qərar evi. Allah Teala buyurur ki, "Və innəl əxirətə hiyə darul qarar" və axirət də həqiqi qərar evidir. Adlardan 8-cisi Yevmul Fasl. Haqqı batildən ayıran gün. Allah Teala buyurur ki, "Həzə yevmul fasl." Hədə yevmul fasl elədi kuntum bihi tükəzibun. Bu sizin yalanladığınız, yalan saydığınız haqqı batildən ayıran gündür. Adlardan 9-cusu yevmel cəm'i. Cəm olan gündür. Allah Teala buyurur ki, və tunzirə yevmel cəm'i ilə raybə fi. Şək olmayan cəm günü ilə onları qorxudasan deyə. Şura surəsinin 7-ci ayəsi. Adlardan 10-cusu hesab günüdür. Allah Teala buyurur ki, Həzə mə tuadunə li yevmil hisəb. Bu da nədir? Sizə vəd olunan hesab günüdür. Sad surəsinin 53-cü ayəsi. Adlar, qiyamətin adlarından biri də təhdid edən gündür. Təhdid günüdür. Allah Teala buyurur ki, وَنُفِخَ فِي الصُّورِ ذَٰلِكَ يَوْمُ الْوَعِيدِ Bu və sonra üfürüləcək və bu nədir? Təhdid edilən, təhdid edən gündür. Adlardan 12-cisi يَوْمَ الْخُلُودِ Əbədi, əbədiyyət günü, əbədi qalınacağı gündür. Allah Teala buyurur ki, Udxuluha bisalam zalika yawmul xulud. Allah Teala cənnətə həmlə xitab edərək buyurur ki, siz salamatçılıqla ora daxil olun. Bu gün əbədiyyət günüdür. Qaf surəsinin 34-cü ayəsi. Qiyamətin adlarından 13-cüsü yawmul xuruc, insanların qəbirlərindən çıxacağı gündür. Allah Teala buyurur ki, yawma yasmauna sayhata bil haqq zalika yawmul xuruc. Onlar haqq olan səsi o gün eşidəcəklər və bu gündür qəbirlərdən çıxılan gündür. Adlardan, qiyamətin adlarından 14-cüsü vaqiyədir. İza vaqatil vaqiyə, vaqiyə qopacağı gündür. Yəni, qopan, baş verən gün. Adlardan 15-cüsü əl-həqqa, haqq olan gündür. Əl-Alıcı Kəvatala Haqqa surəsinin birinci ayısına buyurur ki, əl-həqqa və mədraxə məl-həqqa və mədraxə məl-həqqa. Haqqa, haqqa nədir? Sən həmin bilirsən ki, haqqa nədir? Adlardan 16-cısı At-Tammatul Kubra, yəni böyük fəlakət baş verən gün. Nə deyir qiyamətin adlarından da cəhət buyurur ki, "Fəizə cəətit-Tammatul Kubra" böyük fəlakət gəldiyində. Nəziyat surəsinin 34-cü ayəsi. Həmçinin adlarından, qiyamətin adlarından 17-cisi As-Saxa. Nə deyir? Qulaqları batıran səs günüdür. Allah Teala buyurur ki, "Fəizə cəətis-Saxa" o qulaqları batıran səs gəldikdə və adlardan 18-ci əl-əzifə əzifətil əzifə əzifə yəni yaxınlaşan yəni gündür və bu da Nəcm surəsinin 57-ci ayəsi adlardan biri də nədir? Əl-qariyə yəni qəlbləri qorxuya salan günüdür Əl-qariyə surəsinin 1-ci ayəsi də buna dəlildir. Və bu, Quranda varid olan qiyamətin adlarından bəziləridir. Şeyx sonra üçüncü bir fəsil getirir, üçüncü bir mövzuya toxunur. O da, qardaşlar, yəni, belə baxanda deyəcəksiniz ki, bunun qiyamətin əlamətlərinlə əlaqəsi nədir? Bu, çox önəmli bir məsələdir. O da əhəd xəbərlərin, əhəd hədislərin hüccət olması məsələsidir. Nə üçün? Bunu şeyx zikr edir. Nə üçün şeyx bunu bu kitabda gətirir? Çünki əvvələn biz hələ əhəd xəbərlər nə deməkdir, onu izah edək. Hədislər Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərini bizə çatma məsələsinə görə alimlər onu iki yerə bölürlər. Birincisi mütəvatir hədislər, ikincisi isə əhəd hədislər. Mütəvatir hədislər saysız hesabsız çoxlu səhabələrdən və çoxlu yollardan bizə çatan hədislərə deyilir. Və bunların sayı məhdud sayıdır, yəni çox az hədislərdir ki, məsələn,
40-50 sahabə eyni hədisi rəvayət edib müxtəlif yollarla, bir-birlərindən xəbərsiz olaraq hərəsi öz tələbəsindən rəvayət edib və bizə gəlib çatıbdır. Hədislərin çoxusu əhəd hədislərə girir. Əhəd hədislər, yəni 1, 2, 3, 5 yollarla gələn hədislərə əhəd hədislər deyilir. Məsələn, hər kəsin bildiyi məşhur dedi ki, İmam Buxari kitabında səhihini onunla başlayır. İnnəməl əmalu bin niyyət. Əməllər niyyətlərə görədir hədisi tək Ömər radiyallahu anhudan rəvayət olunub. Və Ömər radiyallahu anhudan da tək bir tabiin rəvayət edib. Ondan da tək bir tabiin rəvayət edib. Ondan sonra nədir? İsnad çoxalıbdır. Bu əhəd hədislərdəndir. Bəzi bidət əhli keçmişdə də və günümüzdə də mümkün günü hədis inkarçılarına bunu bəhanə gətirirlər. Deyirlər ki, əhəd hədislər əqidə məsələlərində hüccət deyil. Fikri məsələlərdə qəbul edirlər. Amma əqidə məsələlərinə gələndə, əqidə məsələlərində əhəd hədisləri qəbul etmirlər. Deyirlər ki, çünki əhəd hədislərlə yəqinlik hasil olmur, şübhələri bundan ibarətdir. Əhəd hədislərlə yəqinlik hasil olmur və hasil olmadığına görə də bu zəndir və zənd üzərində də əqidə qurulmaz və bu şəkildə nə edirlər? Əqidənin önəmli, yəni sayda məsələlərini nədir? İnkar edirlər. Adında qoyurlar ki, bu Quranda gəlməyib, hədislərdə varid olub və hədislərdə də mütəvatir şəkildə gəlmədiyi üçün biz bunu qəbul etmirik. Və qiyamətin əlamətlərinin də demək olar ki, çoxusu, əksəriyyəti nə ilə sabitdir? Əhəd hədislərlə sabitdir. Yəni bir və bir neçə yollarla gələn hədislərlə sabitdir. Yəni baxın, əhəd hədis o deməkdir ki, hədis zəifdir. Əhəd hədis dedikdə hədis səhih hədisdir. Peyğəmbər sallallahu əleyhi və səlləmdən sabit olub. Səhih hədisin şərtləri, səhih hədisin 5 şərti onda cəm olub. 5 şərti cəm olub. Lakin 1, 2 və ya 3 yolla bizə rəvayət olunub. Bunu onlar qəbul etmirlər. Və biz də şeyx də burada bu bölümdə onlara cavab verir. İlk olaraq alimlərin sözlərini gətirir. Birinci İbn Həcərdən gətirir ki, İbn Həcər rahimehullah deyir ki, artıq deyir, insanlar arasında yayılıb ki, səhabələrin və təbiinlərin əməli o idi ki, əhəd xəbərləri qəbul etməkdir. Və bunların arasında da heç bir ixtilaf olmayıb. Bu da onların bu əməldə ittifaq etməsinə dəlildir. Bunu Fətvül Bari'də 13-cü cild 234-cü səhifədə zikir edir. Və İmam Şafi Rahimahullah, baxın, İmam Əhl-i Sünnətin imamı İmam Şafi Rahimahullah nə deyir? İmam Şafi Rahimahullah deyir ki, əgər Peyğəmbər sallallahu aleyhi və səlləmdən bir hədis rəvayət edib, səhih bir hədis rəvayət edib və ona əməl etməsən, mən sizi şahid tuturam ki, nə deyir, mən artıq mənim ağlım üstümdə deyil. Bunu nə deyir? İmam Şafi Rahimullah zikir edir. Buharda gəlir. Bunu Muxtasar-ı Savaiqdə İbn Qeyyim Rahimullah İmam Şafidən nəql edir. Baxın, bu da nə deməkdir? Yəni, İmam Şafi demədi ki, yəni fikri məsələlərdə fərq qoymadı. İstər fikri, istər əqidədə. Səhih hədis gəldisə, ona qarşı çıxmaq olmaz. İmam Əhməd Rahimullah buyurur ki, Kullu mə cəanin nəbiyyə sallallahu aleyhi və səlləm bi isnədin ceyyidin əqrar nəbihi. O Peyğəmbər sallallahu aleyhi və səlləmdən bizə çatan deyir, hər bir səhi doğru, yaxşı isnadla çatan hər bir hədisi biz nə deyir, iqrar edirik. Və izə ləm nüqir bimə cəə bihə rəsul sallallahu aleyhi və səlləm. Peyğəmbər sallallahu aleyhi və səlləmdən bizə gələn əgər bir şeyi biz iqrar etməsək, onu rədd etsək, biz ona qarşı çıxmış oluruq. Ona qarşı çıxmaq da Allahın əmrinə qarşı çıxmaqdır. Çünki Allah təala buyurur ki, وَمَا أَتَكُمُ الرَّسُولُ فَخُذُوهُ وَمَا نَهَاكُمْ عَنْهُ فَانْتَهُ Allah sizə nəyi əmr edirsə, Peyğəmbər sallallahu aleyhi və sələm, Peyğəmbər sizə nəyi əmr edirsə, onu yerinə yetirin, nədən çəkindirirsə, ondan uzaqlaşın. Şeyx Ustab ibn Teymi rahimallah buyurur ki, السünnətu izə səbətət, əgər sünnə sabit olarsa, فَإِنَّ الْمُسْلِمِينَ كُلَّهُمْ مُتَّفِقُونَ عَلَى وُجُوبِ اتِّبَاعِهَا Bütün müsəlmanlar ittifak edirlər ki,
bütün müsəlmanlar ona tabi olmağın vacibliyində nədir ittifaq edirlər. Yəni demir ki, fikri məsələlərdə və yaxud əqidə məsələlərdə, bütün məsələlərdə. Bu da nədir burada qardaşlar? Şeyx rahimehullah bugünkü gün hədis inkarçıları ki var günümüzdə çıxıblar. Biz hədisləri qəbul etmirik və ya hədisi yəni öz cahil yolları ilə hədisləri nədir? İnkar edirlər və başlayırlar ki, biz nədir? Yalnız Qur'an-ı Kerim'i kabul edirik, Qur'an mütevatir yolla bize çatıb ve Qur'an'ı da necə başa düşürler? Özleri öz havalarına uygun şekilde təfsir ederek başa düşürler. Ve Peygamber sallallahu kim ki yani haber hadisleri kabul etmezse artık o Peygamber sallallahu aleyhi ve sellemin sahabelerinin icmasına karşı çıkmış olur. Tabiinlerin ve ümmet imamlarının, İslam'ın büyük alimlerin icmasına karşı çıkmış olur. Ve bununla da mütezilelere, cehmiyelere, rafizi ve kadimi havacilere müvafiq olmuş olur. Hansı ki onlar ilk defa bu meseleni ortaya atıblar. Hava ehli onlar bunu insanlara çatırmış ki biz ahad hadisleri kabul etmirik. Onların da özüne göre ne bir şübhəsi var. O şübhəni də zikr edək və şübhəyə cavab verir. Şübhələri ondan ibarətdir ki, onlar deyirlər ki, az öncə zikr elədiyim kimi deyirlər ki, bu xəbərlər yəqinlik ifadə etmir, bu xəbərlər zən ifadə edir. Və Allah Taala Quran-ı Kərimdə buyurur ki, "İn yettəbiuna illəzzan" onlar yalnız zənnə tabi olarlar və "innəzzanna la yughni minəl haqqi şeyə" və zən də haqqdan heç bir şey ifadə etməz, yəni insana haqqı verməz. Buna görə gətirirlər ki, yəni zən olduğu üçün biz də onu qəbul eləmirik. Çünki haqq deyil, zəndir. Və buna cavab nədir? Birincisi, ayəri bunu hardan ələ gəlir? Hədisləri qəbul eləsəydilər, bu problemə düşməzdilər. Buradan ayədə qəsd olunan zənn nədir? Bütün təfsirçilər ayədə qəsd olunan zənnin nə olduğunu bəyan edirlər. Deyirlər ki, burada məqsəd yalan və şək olandır. Ayədən qəsd olunan zənn dedikdə yalan və şəkdir. Necə ki, bunu İbn Kəsir Rahimullah, həmçinin İbn Cərir Təbəri də bu ayənin təfsirində belə bir cavab verirlər. Və onların şübhələrindən biri də odur ki, o sahabə bir yoluna əgər rəvayət olunursa, bir ravinin yoluna rəvayət olunursa, ola bilər ki, ondan qəflət və yaxud unutqanlıq baş verə, ona görə hədis səhih olmaya bilər. Biz deyirik ki, bu, yəni, hədisin səhihliyi üçün qoyulan şərtlərə sən baxsan, görərsən ki, bu dediğin boş bir iddiadan başka bir şey değil. Niye göre? O insanlar çok vaxtı hadis inkarçıların yani hadis ehlinden kimisi hadis ilmini bilen insanın hadis inkar ettiğini görebilmezsen. Ya o insanlar ümumiyyətlə cahil insanlar olur. Bazıları var ki hiç Ərəb dilini de bilmir. Çıxıb hadisleri inkar edir. Yani o derecede cahildir. Yani artık hiç yəni, təsəvvür edilməyəcək bir cahillikdir bu. Və yaxud, ərəblərdən olan biri də olanda, yəni, baxırsan ki, bu hədis elmindən xəbərsizdir. Məsələn, hansısa başqa bir lüğətçidir və yaxud başqa bir sahə ilə məşğuldur. Hədis elmin dərinliklərinə girən, hədis elmində qoyulan şərtləri görən adam heç zaman belə bir şübhəyə düşmür. Çünki hədis elmi, mustalah hədis deyirlər, buna hədis elmin əsasları. O elmi öyrəndikcə, insanın hədis, o səhih hədislərin doğrudan da Peygamber sallallahu aleyhi ve sellemin sözü olduğuna yəqinliyin daha da artır. Bak bu önemli bir mövzudur kardeşler. Yani kimler ise elm tələb edirsə, yani elm tələbəsi mütləq hədis elminin əsaslarından da özünə pay götürməlidir. Ve sonra şeyh burada hədis, xəbər, yani əhəd hədislərin vacib, qəbul edilməsinin vacibliyi barədə dəlillər zikr edilir. Ve o dəlillərdən birinci Qur'an-ı Kerimdə Allah Teala buyurur ki: "Mə'ama kanal mu'minun li yanfiru kaffa." Möminlərin hamısı cihada çıxmasın. "Fələula nafara min kulli firqatin minhum ta'ifatan yatafaqahu fi'd-din wa liyunzir qawmahum idha raja'u ilayhim la'allahum yahzarun." Deyir ki, onlardan bir dəstə, hər qəbilədən bir də tayfa qalsın ki, Allahın dinini dərinliyinlə öyrənsin, Allahın dinində fəqih olsunlar. Nə üçün? Qovmləri cihaddan geri döndükdə onları qorxutmaq üçün, onları nədir? Haqqı başa salmaq üçün bəlkə onlar da pis əməllərdən çəkinələr.
Allah Teala burada Taifə deyir və təfsir alimləri İmam Buxari də həmçinin varid olur ki, Taifə ərəb dilində bir nəfərə də Taifə deyilir. Necə ki Allah Teala buyurur ki, "Və in Taifətən minəl müminin iqtətəlu fə aslihu beynəhuma." Möminlərdən iki taifə vuruşarsa, onların arasını islah edin. Yəni iki nəfər vuruşsa belə onların arasını islah etmək bu ayəyə daxildir. Deməli bir nəfərə də ərəbcə Taifə deyilir. Deməli bir nəfər belə qalıb Allahın dinini öyrənərsə insanlara çatdırarsa, nədir? Bu yetərli olur. Həmçinin Allah Taala Qurani-Kərimdə buyurur ki: "Ya eyyuhellezine amanu in ca'akum fasiqun binaba'in fatabayyanu." Ey iman gətirənlər, fasiq sizə bir xəbərlə gələrsə, onu dəqiqləşdirin. Baxın, Allah Taala fasiqin xəbərini dəqiqləşdirməyi əmr edir. Bu da dəlildir ki, yəni bunun ayənin məfhumu da odur ki, fasiq olmayan, ədalətli biri gəlib sənə xəbər verərsə, onun xəbərini dəqiqləşdirməyə ehtiyac yoxdur. Onun xəbəri nədir? Sən qəbul etmən lazımdır. Bu barədə daha yəni ətraflı danışmaq olar. Yəni sadəcə olaraq biz bəzi dəlillərə toxunuruq. Və dəlillərdən Allah təala buyurur ki: "Ya eyyuhellezine amanu atiullaha və atiur rasulə və ulul əmri minkum fə in tənazətum fi şeyin fərudduhu iləllahi və rasulə in kuntum tu'minuna billahi vəl yevmil axir." Ey iman gətirənlər, Allaha itaat edin, Rasuluna itaat edin və özünüzdən olan başçılara. Əgər aranızda ixtilaf olarsa, onu Allaha və Rasuluna qaytarın. Allaha və Rasuluna qaytarmaq dedikdə təfsir alimləri deyir, nədir məqsəd? Qurana və hədislərə qaytarın. Və Peyğəmbər sallallahu əleyhi və səlləm həyatında ondan soruşmaq, vəfatından sonra isə onun hədislərinə qaytarmaq qəsd olunur. Həmçinin sünnədən də bu barədə yetərli qədər dəlillər var. Peyğəmbər sallallahu əleyhi və səlləm dəlillərdən birincisi hər yəni hər bir hökmdara zamanında olan hər bir hökmdara bir elçi göndərirdi. Necə ki məsələn hər bir bölgəyə bir elçi göndərirdi. Necə ki Muaz ibn Cəbəli Yəmənə göndərdi, Dihyə Kəlbini Busranın başçısına göndərdi və Əbu Ubeydə Amir ibn Cərrah radiyallahu anhunu Nəcran əhli, Nəcran hökmdarına göndərdi. Məktub yazı onlara göndərdi, yaxud onların yanına göndərib Peyğəmbər sallallahu əleyhi və səlləmin dəvətini çatdırırdı. Və demirdi ki, yox, sizi bir nəfərin sözü hüccət deyil, etiqad məsələsini daşıyırsınız, siz gidib ona onlara tövhidi öyrədəcəksiniz, sizi bir hökmdarın yanına 50 nəfəri birdən göndərin, çünki bir nəfərin sözü yəqinlik ifadə etmir. Peyğəmbər sallallahu əleyhi və səlləm bunu demədi, hər yerə bir tək-tək göndərdi. Yəni onlardan kimsə qalxıb demədi ki, ey filan kəs, sən tək nəfər, bir nəfərsən, sənin sözün yəqinlik ifadə etmədiyinə görə, əhəd xəbər olduğuna görə biz onu qəbul etmirik. Belə bir şey olmadı, baş vermədi. Həmçinin başqa bir dəlil, məsələdə İbn Ömər radiyallahu anhümənin rəvayət elədiyi hədisdə qiblənin dəyişməsi məsələsi. Hansı ki, o kişi məscidin çölündən insanları səsləyir və imam da onun səsini eşidərək namazda üzünü məscid-i Aqsa'dan məscid-i Harama tərəf çevirir. Bu da açıq aydın bir dəlildir ki, bir şəxsin xəbəri, yəni inanılan bir şəxsin xəbəri nədir? Qəbul olunur. Həmçinin Ömər radiyallahu anhunun Ənsardan olan qonşusu ilə Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəlməkdə növbələşməsi. Bir gün Ömər radiyallahu anhu gələrdi, bir gün Ənsardan olan qonşusu gələrdi. Və kim ki gəlib, o axşam döndükdə o gün eşitdiyi hədisləri gəlməyənə danışardı. Və bunlar demirdilər ki, yəni bir nəfərin xəbəri hüccət deyil. Belə bir şey sahabələr arasında da olmuyor. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm bir hədisdə buyurur ki, bir insan mənim hədisimi eşidib, onu əzbərləyib və eşitdiyi kimi insanlara çatdırarsa, Allah onun üzünü nurlandırsın. Çünki ola bilsin ki, çatdırılan insan eşidəndən nədir? Daha fəqihdir, daha biləndir, daha gözəl başa düşəcək. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bir nəfərdən danışır ki, o insan eşidib çatdırarsa Allah onun üzünü nurlandırsın. Demədi ki, bir nəfər tək çatdırmasın, cəmaat şəkilində çatdırın. Bu barədə qardaşlar yetərli qədər dəlillər var. Və bunu da nə üçün şeyx yenə deyirəm, burada zikr edir. Ona görə zikr edir ki, əhəmiyyəti onun görə bu mövzunun burada əhəmiyyəti üzə çıxır ki, çünki qiyamətin əlamətlərindən çoxu əhəd hədislər üzərində qurulub. Səhih hədislərdir, əhəd hədislərdir, amma ona görə də o bidət əhli bunları inkar edir deyə mütləq bunu zikr etmək gərəkirdi.
Sonra Şeyh Rahimahullah, Şeyh Hafizahullah Peyğəmbər sallallahu aleyhi ve sellem bir fəsir gətirir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bəzi məsələlərdə qeyb haqqında nədir? Xəbər verdi. Peyğəmbər sallallahu aleyhi ve sellem Allah Teala ona qeybdən bəzi şeyləri öyrədirdi və o da ona öyrədilən şeyləri sahabələrinə çatdırırdı. Necə ki bu barədə hədisdə Hüzeyfə radiyallahu anh buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bir gün bizə elə bir xütbə verdi ki, elə bir xütbə verdi ki, heç bir qiyamətə qədər olacaq hər bir şeyi zikr etdi və heç bir şeyi tərk etmədi. Bilən bildi, bilməyən bilmədi. Və başqa bir hədisin başqa bir ləfzində gəlir ki, bu hədisi Buxari və Müslim rivayət edir. Başqa bir ləfzində gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem qiyamətə qədər olacaq hər bir şeyi mənə xəbər verdi və mən də hər bir şey haqqında ondan nədir ayrıca soruşdum. Həmçinin başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellemdən necə ki bunu Əbu Zeyd Əl-Ənsar radiyallahu anh rivayət edir ki, Müslim rivayət elədiyi hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem sübh namazını qıldı və minbərə qalxaraq xütbə verməyə başladı ta ki zöhr namazına qədər. Sonra indi zöhr qıldı və təkrar xütbəyə başladı əsrə qədər. Sonra əsr düşdü, əsr qıldı, təzdən minbərə qalxaraq məğribə qədər xütbə verdi. Və bizə deyir, olan hər bir şeyi, olacaq hər bir şeyi nədir? Bizə xəbər verdi. Və bizim deyir, ən aramızda sahabələrin içərisində ən bunu daha çox biləni kimdir? Yaddaşı daha güclü olanlar daha çox bildi. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellem yəni ona xəbər verən şeyləri insanlara çatdırıb. Amma bununla belə qiyamətin nə vaxt olacağı, necə ki gələcək, bu haqda Peyğəmbər sallallahu aleyhi ve sellem çatdırmıyor. Yəni Rasulullah sallallahu aleyhi ve sellem, yəni bunu nə üçün şeyh burada zikr edir? Çünki qiyamətin əlamətlərindən buradan söhbət gedir. Peyğəmbər sallallahu aleyhi ve sellem qiyamətin əlamətlərini sahabələrinə anlatdı. Hansı qiyamətdən qabaq hansı əlamətlər olacaq, kiçik və böyük əlamətlər hamısını sahabələrinə anlatmışdı. O ki qaldı qiyamətin baş verməsinə. Qiyamətin baş verməsi Allah Azze ve Celle'nin sirridir. Allah'tan başka bunu kimse bilmir. Allah Teala Kur'an-ı Kerim'de buyuruyor ki: "Yes'elukan nas anis-sa'a." İnsanlar senden kıyamet barında soruşarlar. "Kul innema ilmuha indallah." De ki onun vaktini tek Allah bilir. "Ve ma yudrike lealle sa'ate tekunu garibe." Hardan bilirsen ki belki kıyamet yakında baş verecek. Ve Peygamber sallallahu aleyhi ve sellem de Cebrail aleyhisselam ondan soruşan da ona diyor ki mel mes'ul anha bi a'leme mine's-sâil. Soruşandan yani kıyametin ne zaman baş vereceğini soruşanlar çok bilmir. Müslim'in rivayet ettiği hadiste Peygamber sallallahu aleyhi ve sellem vefatından bir ay önce böyle dedi. Siz benden kıyametin ne vakit baş vereceğini soruşursunuz. Bilin ki onun ilmi Allah'ın yanında. Yani onu tek Allah bilir. Ve Allah'a and içirəm ki, bugün yer üzünde olan elə bir nəfs yoxdur ki, hakim hədisi rivayet elədiyi gündən danışır. 100 ildən sonra onlar qalsınlar. Yəni 100 il keçəndən sonra yer üzünde hal-hazırda olan hər kəs vəfat edəcək. Elə də Peyğəmbər sallallahu aleyhi ve sellem dediyi kimi, son sahabə, vəfat edən sahabə hicrətin 110-cu ilində vəfat edən Abu Tufeyl radiyallahu anhu olubdur. Və kim ki bu qədər dəlillərdən sonra qalxıb desə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem qiyamətin nə vaxt olduğunu bilir, nədir bu Qur'an və sünnəti yalanlamış olur. Bundan daha betər kiminsə qalxıb deməsi ki, filan sihirbaz, filan falcı, filan münəccimlər qiyamətin nə zaman baş verəcəyini deyirlər və yaxud astroloqlar hesablayıblar filan ildən, filan vaxtdan sonra qiyamət olacaq. Və daha betəri bəzi cahillərin filan ayın filan günündə qiyamət qopacaq, şam yandırın və s. kimi nağıllara inanmasıdır. Yəni bir insan bir dəfəlik bilməlidir ki, bunu Allah Teala insanlardan gizli tutub. Heç bir peyğəmbərinə belə xəbər verməyibdir. Burada daha qəribə olan bir şey var, o da nədir? Bəzi alimlərin bu barədə bəzi rəvayətlər, hədislər rəvayət eləməsi və bunun da əsasında qiyamətin nə vaxt baş verəcəyini nəql etməsidir. O da
Məsələn, onlardan biri Suyuti rahimehullahdır ki, Havi'də bir dənə yəni hədis gətirir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin yəni yuxu məsələsidir. Daha doğrusu onu Tabarani rivayet edilir. Yəni o Dahhak ibn Zəməl el-Cuhani'dən gətirir ki, o yuxu görür və gəlir onu Peyğəmbər sallallahu əleyhi və səlləmə danışır və orada gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin 7 mərtəbəli bir minbərin üzərində olduğunu görür və ən ucasında da ən yüksəyində də Peyğəmbər sallallahu əleyhi və səlləmin olduğunu görür. Və Peyğəmbər sallallahu əleyhi və səlləm ona deyir ki, o gördüyü minbər hansı ki, o 7 dərəcədən ibarətdir. O yəni və mən də ən ucasındayam. Dünya 7000 ildən ibarətdir və biz də onun axırıncı minilliyindəyik. Bu hədis haqqında alimlər danışıblar və İslam alimləri bu hədisin, yəni bəzi alimlər, məsələn, onlardan biri Suyuti hədisin səhih olduğunu deyib, amma muhakkik alimlər, məsələn, Şeyx Albani rahimehullah zəif camidə hədisin uydurma olduğunu deyir. Yəni bu hədis əslində səhih hədis deyil. Nədir? Zəif hədisdir. Bəziləri bu hədisə isnad edərək deyirlər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm axırıncı minillikdədir. Ona görə qədimdə bəziləri buna inanaraq isnad edərək deyiblər ki, deməli, əgər belə bir şey varsa, o zaman təxminən 1000 il ərzində qiyamət baş verəcək. Və 1000 il, Peyğəmbər sallallahu əleyhi və səlləm vəfatından 1000 il keçir, bu baş vermir. Və ondan sonra 1000-ci ilin yəni sonlarında, yəni 9-un 10-cu əsrdə yaşamış Suyuti özündən əvvəlkilərə inkar edir ki, yox, siz düz başa düşməmisiniz. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm axırıncı minillikdə deyil də 6-cı minillikdə yaşayıb 7-ci minil, deməli təxminən dünyadan 1500 il qalıb. Çünki artıq özü minilliyin tamamındadır. Yəni deyə bilmir ki, bəli, 1000 il keçir artıq. Yəni hədisi də qəbul özünə görə hədisi səhih sayır. O başlayır özündən bu şəkildə fəlsəfi cavablar verməyə ki, deməli dünyanın Peyğəmbər sallallahu əleyhi və səlləmlə qiyamətə qədər olan məsafə 1500 ildir. 1500 ildən sonra qiyamət qopacaq. Və təbii ki, bu da günümüzdəki vaqeədə Suyutinin sözünü yalanlayır. Yəni Suyutinin sözünün doğru olmadığını göstərir. Çünki Suyuti'nin özü də qəbul edir ki, yəni Dəccalın yerə inməsi və İsa Aleyhisselamın onu öldürməsi bunların heç biri baş verməyib. Bugünkü gündə baş verməyib. Və İsa Aleyhisselam Dəccalın yerə inməsi 100 illiyin başında baş verəcək. Əvvəlində baş verəcək. Və bugünkü günü 42-ci ildir. 1440 ildən artıq bir zaman keçib. Yəni 14 təxminən Peyğəmbər sallallahu əleyhi və səlləmin vəfatından 1400 il, 1430 ildən artıq vaxt keçib. Deməli bu bir yüzillikdə deyil. Və bu yüzilliyin əvvəlində baş verəcək Dəccalın çıxması və İsa aleyhisselam gəlib onu öldürəcək. Onu öldürəndən sonra İsa aleyhisselam yer üzündə 40 il qalacaq. Baxın, 40 il qalacaq. Sonra yəni təkcə bir neçə qiyamətin əlamətlərini zikr eləməklə, yəni bu sözün batil olduğu aydın olur. Və sabit olur ki, günəşin məğribdən çıxmasından sonra insanlar yer üzündə 120 il yaşayacaq. Və həmçinin sabit olur ki, iki sur arasında üfürülmə müddəti 40 ildir. Bu üç hesab 200 il edir. 40, 120, 40. Bu 200 il edir. Bugünkü günün üzərinə 200 ildə gələndə bu 1640 il edir. Deməli, Suyuti'nin dediyi 1500-cü ildə qiyamətin qopmasız xəbəri də nədir? Batil və bir yalandır. Və biz məsələnin də yəni nə üçün toxunduq? Çünki kiminsə qarşısına olursan çıxar və deyək ki, filan ildə alimlərdən deyənlər var və s. Ona görə nədir bu məsələyə cavab vermək lazımdır. Amma şeyx gətirir, bir fəsir gətirir ki, qiyamətin yaxın olması, yaxında baş verəcək, yəni vaxtı dəqiq bilinməsə də yaxın olması barədə dəlillər var. O dəlillərdən Allah Təala Qurani-Kərimdə buyurur ki: "Və mə yudrikə ləalləs səaətə təkunu qarîbə." Sən hardan bilirsən bəlkə qiyamət yaxındır? Və həmçinin Allah Təala buyurur ki: "İqtarabətis səaətü və enşaqqəl qəmər." Qiyamət yaxınlaşdı və ay yarıldı. Qəmər surəsinin birinci ayəsi. Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə buyurur ki: Mən qiyamətlə bu şəkildə göndərdim. İki barmağını yanaşı tutaraq
göstərir ki, biz yanaşı göndərildik. Yəni Rasulullah sallallahu aleyhi ve sellem, yəni gəlməsi qiyamətin yaxın olmasını bizə xəbər verir. Və bu qısaca olaraq qardaşlar, bu kitaba bir müqəddimə idi. Bundan sonra şeyx keçir, şeyx qiyamətin əlamətlərinə keçir və qiyamətin əlamətlərini alimlər bir neçə qismə bölüblər. İnşallah biz bu haqda gələn dərsdə daha ətraflı danışacağıq. Yəni bəzi alimlər onun olub keçmiş əlamətlər, olub və bugünkü günü baş verməkdə davam edən əlamətlər və üçüncü hələ baş verməmiş əlamətlər deyərək üç yerə bölüblər. Bəzi alimlər isə qiyamətin əlamətlərini kiçik əlamətlər və böyük əlamətlər olaraq iki qismə bölürlər. Yəni, qiyamətin əlamətləri kiçik və böyük olaraq iki qismə bölürlər. Və şeyx də bu kitabda həmin üslub üzərində davam edib. Qiyamətin kiçik əlamətləri və böyük əlamətləri. İlk olaraq kiçik əlamətləri getirir, 57 dənə kiçik əlamət gətirir. Sonra isə qiyamətin 10 böyük əlamətini getirir. Allah təala istəyirəm ki, bizi eşidib faydalananlardan eləsin, eşidib yaxşısına tabe olanlardan eləsin. Allah Azza və Cəllə bizləri bu kitabı tamamlamağı və bundan faydalanmağı bizlərə nəsib eləsin. Subhanakallahumma bihamdik, əşhədu ən la ilahə illə ənt, əstəğfurukə və ətubu iləyik. قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين.